Salamlar. Bugün gəlin tarixin ən böyük suallarından birinə cavab axtaraq. Necə oldu ki, bir vaxtlar dünyanın yarısına hökm edən qüdrətli Sovet İttifaqı demək olar ki, bir göz qırpımında dağıldı? Həqiqətən də çox mürəkkəb bir məsələdir. Gəlin bunun dərinliklərinə enək. Bir anlıq düşünün. Dünyanın ən böyük ərazisinə sahib, nəhəng nüvə arsenalı olan və Amerika ilə birlikdə dünyanın iki super gücündən biri sayılan bir dövlət necə olur ki, cəmi bir neçə ay içində sadəcə bir xatirəyə çevrilir? Əlbəttə, bu bir gecədə baş verən bir hadisə deyildi. Bu əslində illərlə, hətta 10 illiklər boyu yığılıb qalan dərin, bir-birinə bağlı problemlərin partlayışıydı. Gəlin hər şeyin kökünə enək. Bu nəhəng binanın ilk və ən böyük çatının olduğu yerə, onun bünövrəsinə. Yəni, Sovet İttifaqının iflic vəziyyətində olan iqtisadi sisteminə. Bilirsiniz, SSR planlı iqtisadiyyatla idarə olunurdu. Bu nə deməkdir? Yəni, hər şeyə bir mərkəzdən, Moskvadan qərar verilirdi. Hansı zavod nə istehsal edəcək, nə qədər istehsal edəcək və hansı qiymətə satacaq, hər şey. Düzdür, əvvəllər bu sistem ölkəni sürətlə sənayeləşdirməyə kömək etdi, amma zaman keçdikcə çevikliyini tamamilə itirdi və sistemdə ciddi problemlər ortaya çıxmağa başladı. Bəs bu problemlər adi insanların həyatına necə təsir edirdi? Təsəvvür edin, mağazaların rəfləri bomboşdur. İnsanlar ən sadə şeylər üçün, çörək, yağ, hətta bir cüt ayaqqabı üçün saatlarla uzun növbələrdə gözləyir. İstehsal olunan məhsulların isə keyfiyyəti o qədər aşağı idi ki. Niyə? Çünki heç bir rəqabət yox idi. Yenilik etməyə, yəni innovasiyaya heç bir həvəs yox idi. Bütün pullar, bütün resurslar tanklara, raketlərə, ağır sənayeyə gedirdi. Amma adi vətəndaşın gündəlik ehtiyacları demək olar ki, unudulmuşdu. Onsuz da can çəkişən iqtisadiyyata son, həlledici zərbə isə 1980-ci illərdə dəydi. Dünya bazarında neftin qiyməti kəskin şəkildə aşağı düşdü. Gəlirlərinin böyük bir hissəsi neft satışından asılı olan SSR büdcəsi isə sadəcə olaraq çökdü. Artıq pul yox idi və bu iqtisadi zəiflik siyasi sistemi də özü ilə birlikdə silkələməyə başladı. Bax, vəziyyət məhz bu qədər kritik bir nöqtədəykən 1985-ci ildə səhnəyə Mikhail Gorbaçov çıxdı. Onun əsas məqsədi heç də sistemi dağıtmaq deyildi. Əksinə, o, cəsarətli islahatlar edərək bu sistemi xilas etmək istəyirdi. Amma ironik olan odur ki, məhz onun bu xilas cəhdləri dağılma prosesini daha da sürətləndirdi. Gorbaçovun ilk böyük siyasəti perestroyka oldu, yəni iqtisadi yenidən qurma. Məqsəd nə idi? Mərkəzi planlaşdırmanı biraz yumşaltmaq, iqtisadiyyata az da olsa bazar elementləri gətirmək, müəssisələrə daha çox azadlıq vermək. Bir sözlə iqtisadiyyatı yenidən canlandırmaq. Amma iqtisadiyyatı düzəltmək üçün başqa bir şey də lazım idi, açıqlıq. Və beləliklə, Gorbaçovun ikinci böyük siyasəti başladı, glasnost, yəni aşkarlıq. Bu, daha çox söz azadlığı, mətbuat azadlığı, problemlərin üstünü örtmək əvəzinə onları açıq şəkildə müzakirə etmək demək idi. Gorbaçov düşünürdü ki, bu, insanları islahatların ətrafında birləşdirəcək. Lakin o bir şeyi hesaba qatmamışdı. 10 illiklər boyu bastırılan həqiqətlər üzə çıxanda necə partlayıcı bir gücə malik ola bilər? Nəticədə aşkarlıq siyasəti sistemi sağaltmaq əvəzinə onu 10 illiklər boyu bir yerdə saxlayan əsas mexanizmini, qorxu və nəzarət zəncirini qırdı. İnsanlar ömürlərində ilk dəfə olaraq açıq-aşkar Stalinin repressiyalarından, sistemdəki korrupsiyadan, gizlədilən Çernobıl kimi ekoloji fəlakətlərdən danışmağa başladılar. Bütün bu həqiqətlər isə mərkəzi hakimiyyətə onsuz da zəif olan son inam toxumlarını da məhv etdi. Moskvanın nəzarətinin zəifləməsi isə gözlənilən bir nəticəyə gətirib çıxardı. Sovet İttifaqının tərkibindəki 15 respublikada illərdir yatırılmış milli duyğular vulkan kimi püskürdü. Bütün ölkəni güclü bir müstəqillik dalğası bürüdü. Bundan sonra hadisələr demək olar ki, hər gün yeni bir sürətlə inkişaf etdi. Hələ 1988-ci ildə Baltikyanı ölkələrdə, eləcə də Qafqazda çox güclü milli hərəkatlar başlamışdı. 1990-cı ilə gələndə isə respublikalar daha da cəsarətlənərək öz yerli qanunlarını Moskvanın qanunlarından üstün saymağa başladılar. Amma bəlkə də ən sarsıdıcı zərbə 1990-cı ilin iyununda dəydi. İttifaqın özəyi olan Rusiya, Rusiya özü dövlət suverenliyi haqqında bəyannamə qəbul etdi. Bu artıq ittifaqın ürəyindən vurulması demək idi. Və beləliklə gəlib çatdıq son pərdəyə. SSR-nin taleyini birdəfəlik həll edən 1991-ci ilə. Bu ildə hadisələr o qədər sürətlə cərəyan etdi ki, çoxları nə baş verdiyini anlaya bilmədi.
1991-ci ilin martında Gorbaçov son bir ümidlə ittifaqı qorumaq üçün referendum keçirdi. Nəticələr isə əslində vəziyyətin nə qədər mürəkkəb olduğunu göstərdi. Səs verən insanların böyük əksəriyyəti yenilənmiş bir ittifaqın saxlanmasına hə dedi. Amma burada çox vacib bir amma var. 6 respublika, Baltikyanı ölkələr, Ermənistan, Gürcüstan və Moldova bu referendumda ümumiyyətlə iştirak etməkdən imtina etdi. Yəni birlik artıq çoxdan parçalanmışdı. Son aylar isə əsl domino effekti idi. Avqust ayında mühafizəkar kommunistlərin dövlət çevrilişinə cəhdi tamamilə iflasa uğradı. Lakin bu hadisə mərkəzi hakimiyyətin onsuz da qalmayan nüfuzunu yerlə bir etdi. Bundan dərhal sonra respublikalar sanki bir yarışa girmiş kimi bir-birinin ardınca müstəqilliklərini elan etdilər. Nəhayət, dekabrın 8-də Rusiya, Ukrayna və Belarus liderləri bir araya gələrək Beloveş sazişini imzaladılar və bununla da SSR-nin bir subyekt kimi artıq mövcud olmadığını bəyan etdilər. Dekabrın 25-də Gorbaçov televiziya ilə çıxış edərək istefa verdi və həmin axşam Kremlin üzərində dallalanan qırmızı Sovet bayrağı endirildi. Növbəti gün, yəni dekabrın 26-sında isə SSR rəsmi olaraq ləğv edildi və tarixə qovuşdu. Beləliklə, gördüyümüz kimi SSR-nin dağılmasının tək bir səbəbi yox idi. Bu əslində bir neçə ölümcül amilin eyni anda bir araya gəldiyi bir mükəmməl fırtına idi. Yəni, tamamilə iflas etmiş iqtisadi sistem, nəzarəti əldən çıxaran siyasi islahatlar, qarşısını almağın mümkün olmadığı milli azadlıq hərəkatları və sonda 1991-ci ildəki siyasi xaos. Bütün bu güclər birləşdi və bir vaxtların qüdrətli imperiyasını içəridən çökdürdü. Bəs siz bu haqda nə düşünürsünüz? Sizcə, sistem artıq xilas edilməsi mümkün olmayan bir nöqtəyə gəlib çatmışdı? Yaxud Gorbaçovun islahatları olmasaydı, bəlkə də Sovet İttifaqı bir müddət daha yaşaya bilərdi? Yoxsa bu çöküş hər bir halda qaçılmaz idi? Fikirlərinizi bilmək çox maraqlı olardı. Şərhlərdə bizimlə bölüşməyi unutmayın. Növbəti araşdırmamızda görüşənədək.